çəkildi. Ya başqa otaqda oynayaq. Salam uşaqlar. Bugün sizinlə osuruq səsləri oynayacağıq. Yox, mən deyim. Salam uşaqlar. Salam uşaqlar. Bugün sizlərə osuruq səsləri oynayacağıq. Bugünkü səslərlə. Və birinci osurağımız budur. İkincisi və üçüncüsü. Bax bu mənimkidir. Dördüncü qəşəydir. Oh, 5. Oh, 6. Bastada atana da olur. 7. Şimdi sən səsləyirəm. 8. Vay, nasıl sıra buydu. Hayır elədik. Of, bu çox qısaydı. 10. 11. Vay. 12. Və 13. Ay, bu işte buladı tərmisəli yerə. 18. Baxın, harada? 14. 14. Bir inşaat tikirə bu. 15'e seçmedik. Abi. Bu eşitmek biraz çətindir. Millət, bu da osuruq mahnısıdır. Xoşunuz gəlirsə bizi arayın. Hoppa. Bu da osuruq mahnısıdır sizə. Hop 19. 20 də qəşəkdir. Əsli sizdən bizə nöqtə atın. 21. Uşran kurbağa yazın. 22. 23. Yunus laf qəşək. Farı. Gördüğünüz kimi 24 da belədir. Bu belə planşetdir da. Hə, gördüğünüz kimi bu da osuruqdur səsləridir. Fart sound. Əgər sizin də osuruğunuz hansıydısa nömrəsi ilə yazardınız zəhmət olmasa. Sağ olun, bir sonraki videoya görüşənə qədər. İndi sən də deyilən iyi osuruqlar. İyi osuruqlar və təzdən giririk. Yox, girmədik.